Salam, idman xəbərləri ilə tanış olun. Azərbaycan Avropa oyunlarının ideal təşkilatçısı olacaq və gələcəkdə Olimpiya Komitəsinə çox şey təklif edə biləcək. Bunu Montenegro Olimpiya Komitəsinin prezidenti Dusan Simonovic deyib. Onun sözlərinə görə oyunların Bakıda keçirilməsi barədə qərarın qəbul edilməsi Azərbaycana göstərilən böyük etimaddan xəbər verir. Dusan Simonovic qeyd edib ki, birinci Avropa oyunları qitə üçün əsil idman çağırışı olacaq. Stat Avropa Olimpiya Komitəsinin prezidenti Patrik Hicke Bakıya son səfərində bəyan etdi ki, şəhər unudulmaz tədbiri keçirməyə tam hazırdır. O həmçinin deyib ki, Azərbaycan və Montenegro idman ənənələrinə görə bir-birinə bənzəyir. İdman ənənələri və uğurları baxımından Azərbaycana çox oxşarlıq görürük. Statın sonu. Komitə prezidenti əlavə edib ki, Azərbaycanda idmanın inkişafına böyük dəstək, idman infrastrukturlarına investisiyalar silsilə ciddi idman yarışlarının uğurla təşkili birinci Avropa oyunlarının Bakıda keçirilməsinə əsas verən amillərdir. Stat Montenegro 1-ci Avropa oyunlarına ən istedadlı idmançılarını göndərmək niyyətindədir. Nümayəndə heyətimiz 90 nəfərdən ibarətdir. 56 atlet müxtəlif idman növlərində yarışacaq. 650 min nəfərlik kiçik dövlətimiz olsa da, həmişə böyük gözləntilərimiz və nəticələrimiz olub deyə Montenegro Olimpiya Komitəsinin prezidenti bildirib.